Mənim yaşadığım yer də bura. İnanmırsanız girəm içəridə, onu da göstərim. Bu şəxsiyyət vəsiqəmdən də təqdim edəcəm. Nə qədər demək olar, nə qədər deyim, nə danışayım, nə eləyim. Vallahi adam da xəcalət çəkir. Xəcalət çəkdiyimə baxma, qonşular da yanımda da, hamısı böyrümdədir. Lazım gəlsə qonşular da danışdıra bilərəm. Danışdıra bilərsiniz, sizin xahişinizlə hamısını eləyə bilərəm. Xahiş edirəm, girəm yaşadığım evi də göstərim. Göstərim sizə. Baxın, içəridə görür, mən nə gündə yaşayıram, nə eləyirəm mən, nə ayrım. Mən özüm 52-ci şəkdə işləyirəm. Nəsimi rayonunda işləyirəm. Yəni, gizlətmirəm onu. 20 ildir mən orada işləyirəm. 20 ildə döymədiyim qapı yoxdur mən. Neçə il kvartrant qalmışam? Neçə ildir kvartrant qalmışam? Ondan sonra da gəlmişəm, bir evi almışam. Bir evi də burada makler var, ondan almışam. Bax, belə almışam. Bu daşlı zadı özüm tökdüm, gəldi, nefis şirkəti qoymadı. Nefis şirkəti məni qoymursa, burada ev tikilib, burada ev tikilib, nəsə bu evlər tikilib, məni qoymur. Qoymadı vaxtında. Elə onunla da buraya gedirəm, hər yerə gedirəm, şikayət edirəm, deyirəm. Genə də valla xeyri yoxdur. Ancaq müraciət elədiyimiz sizsiniz. Axırıncı bir dəfə sizə müraciət eləmişəm. Da özün görürsən, Allah görsün, mən nə deyim sizə, Allah, yalvarmaqdan da daha ölmüşəm, getmişəm, dəfələrlə prezident aparatına da etmişəm. Elə deyək ki, getmədiyim axırıncı yerim oru olur. Sizə qurban olum, Allah köməyinizdə qursun, mən nə bilim, yan yön eləmək bu işığı. Get içəriyi də çəkdim, get bu içəriyi də çəkdim, mən anım yaşadığım odur. Sən bala, bu mənim yaşadığım yerlərdir. Məndən böyüksən, kiçiksən, bilmirəm. Allah köməyanda dursun. Bu mənim yaşadığım yerlər bax budur. Belə evdə yaşayıram. Onun üçün deyirəm ki, mən yaşadığım yer heç kimə qismət olmasın. Belə bəlaya düşmüşəm, bax, belə zülümdəyəm. Nə eləyim, bir xəstə qız qoltuğumda, 5 də bala. 5 də bala, bu da mənim yaşadığım yer. Sabah saat 5-də gedirəm və indi gəlmişəm, içdən Allahın da olsun. Bu dəqiqə işdən gəlmişəm, xahiş eləmişəm, adam var. Demişəm, çək məni, oğlan var, o istəyib. Və belə, şəxsiyyət vəsiqəm mən də təqdim eləyəcəm özümü. Adım Naibədir, Cəfərov Naibə, bir fət qızı. Sənətim də var. Hamısını göstərəcəm. Nə eləyim, da bezmişəm. Qurban sizə xalanız, Allah köməyinizdə dursun. Bu da işığım. Ay tövbə yoxdur. Mən siqan kimi hər axşam olanda bir stəkan çay qoyub içirəm, odun peçində. Bu da mənim yaşayışım.